Hər kəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz, yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda Türkiyənin ünlü oyuncusu Gökberk Demirci'dən yepyeni görüntülər gəldi. Gökberk Demirci'nin ödül törənindən olan mühteşəm karizmatik görüntülərini sizlər üçün YouTube kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləmək və bildirim butonuna basmayı unutmayın. Şimdilik benden bu kadar olsun. Yeni videomuzda görüşmek üzere. Hoşça kalın.